Salam, axşamınız xeyir olsun, hörmətli izləyicilər. Aprel ayının 13-də səhərdən axşama qədər hava qeyri-stabil keçdi. Əsrbaz kəndində tək-tək qar dənəcikləri düşdü, soyuq küləklər əsir. Hava buludludur. Yağmasa belə havanın hərarəti gecə saatlarında 0-a yaxınlaşacaq. Tivi kəndində təbiət yeni-yeni canlanırdı. Ağaç budaq yeni-yeni çiçəkləyirdi, soyuq hava qorxutdu. Bir dəfə ərikləri badamları apardı, ikinci dalğa gəlsə fidanlardı, alçadı, kirasdı, bunları aparacaq. Gecə dallara qar da yağıb. Yeni yağan qar köhnə qardan ayrı edilir. Hörmətli izləyicilər, bir iki dəqiqə də burada dayansam, külək məni qurudacaq. Növbəti videolarda görüşək.